30 il əvvəl dondurulmuş embrionlardan əkizlər dünyaya gəlib. Bu, tarixdə dondurulmuş embrionların doğulmasını gözlənildiyi ən uzun müddətdir. Embrionlar 1992-ci il aprelin 22-sində maye azotda 128 dərəcə temperaturda saxlanılıb və öz həyat vermə qabiliyyətini qoruyub saxlayıb. Nəyə görə 30 il əvvəlki embrionları seçdiklərini soruşanda valideynlər o toxumların daha sağlam olduğuna, iqlim və qidanın indiyə nisbətən təhlükəsiz olduğuna inandıqlarını bildirib. Doğulan əkiz bacıların sağlamlığı ilə bağlı heç bir problem yoxdur. Dondurulmuş embrionların saxlanması üçün heç bir vaxt məhdudiyyəti də yoxdur. Onu da qeyd edək ki, dondurulmuş embrionlardan ilk uşaq 1984-cü ildə doğulub. Zərərsiz görünən daraqlı broşlar təhlükəli aksesuar adlandırılıb. Müxtəlif cazibədar dizayn ilə çoxların bəyəndiyi saç yığan broşların sağlamlıq üçün ziyan olduğu müəyyən edilib. Alimlər araşdırma zamanı simulyasiya edilmiş avtomobilin arxadan toqquşması ssenarisini nəzərdən keçirib. Belə bir zərbə zamanı baş sürətli zərbə qüvvəsi ilə geri çəkilir və nəticədə saç aksesuarın qırıntıları baş dərisinə keçir. Bu araşdırmaya səbəb isə qucağında övladı ilə birlikdə yıxılan ananın baş dərisinə keçən daraqlı broşun yaratdığı rezonans olub. Broş plastmas olduğu üçün o qədər ciddi xəsarət yaratmayıb, lakin bildiyimiz qədəri ilə bu broşların metaldan olanları da var. Alimlər xanımlara metaldan düzələn saç aksesuarlarından istifadə etməməyi məsləhət görüb. Azərbaycanda göz alması olmadan doğulan körpə vəfat edib. Bu nadir xəstəlik haqqında Xəzər FM-lə Səhiyyə TV-nin ortaq layihəsi olan radioterapiya verilişində Baku City Hospitalın cərrah-oftalmoloqu Leyda Kazımova danışarkən bildirib ki, ötən il onun da bu cür körpə pasiyenti olub. Keçən il eyni diaqnozla mənə də müraciət edən bir körpə olub, bir ailə olubdu və uşağın hər iki gözü anoftalmiya idi. Anoftalmiya çox nadirən görülən bir göz patologiyasıdır. Hasının nəticəsində heç bir göz alması yerində olmur. Tamamilə düşünün, sanki qaşıqla gözün içindən gözün bütün mühtəviyyətini xaric ediblər. Neonatoloqlar bütün orqan və sistemlərin sağlam fəaliyyətini təsdiqləmək üçün lazım olan bütün yanaşı laboratoriya instrumental diaqnostik müayinə üsullarından uşaqları keçirdirlər. Və əlbəttə ki, uşağın gözünün olmamağı, bu cür deyəcəm, göbut səslənsə belə, artıq birinci gündən bunu bilirlər. Amma valideynlərdən kim bunu bilir, kimə izah ediblər, kim anlaya bilər və bu çox ağır bir patologiyadır, bu çox ağır bir diaqnozdur. Bunu yeni əməliyyatdan çıxmış anaya və ya yaşlı xəstə nəniyə demək olmaz. Yəni doğru qəbul etməyə bilərlər. Aparıcı Günəli Badova bir müddət əvvəl koronavirus əleyhinə peyvəndlərin gələcəkdə gözlə bağlı problemi olacaq şayələrini xatırlayıb və cərrah-oftalmoloqdan bu məsələlərin bir-biri ilə əlaqəli olub-olmadığını doktor cavablayıb. Hər hansı peyvəndə bağlamaq üçün dərc olunan və parlan tədqiqatlara biz istinad etməliyik. Çox təəssüf və ya nə yaxşı ki, bu cür bir məlumatımız yoxdur. Peyvəndlər belə yenidir və üzərindən artıq yalnız bir neçə il keçibdir. Biz uzun müddətli fəsadlardan danışırıqsa, biz əlbəttə ki, bir 10 il, 5 il gözləməliyik və burada bütün Azərbaycanı əhatə edən, çox miqyaslı bu cür deyim, dərin tədqiqatlar aparılmalıdır və bu tədqiqatlar multidisiplinar olmalıdır ki, peyvənd qəbul olunan insanlarda, onlarda olan övladlarda hansı patologiyalar aşkar olunubdur və yalnız bunu peyvəndə bağlamaq doğru deyil. Bu cür atalarda daha öncə əməliyyat olunan atalar var, pis vərdişi olan atalar var, narkotik
maddələri istifadə edən atalar var. Yəni, onların hamısı əlbəttə ki, fərqli-fərqli qruplara ayırt olmalıdır və nəticə etibarən sadəcə tədqiqatın nəticəsi kimi bir fikir bildirmək olar. Doktor Leyda Kazımova həmçinin qohum evliliklərinin də nadir xəstəliklərlə doğulan uşaqların say çoxluğuna ciddi təsir etdiyini bildirib. Heç vaxt ağıl dişlərinizi çıxarmayın. Təxminən 5 ildən sonra daha az cəlb edici olacaqsınız. Bu sözləri Londonun üz ortotropiya məktəbinin müəllimi və aparıcı həkimi Mike Mew deyib. Sosial şəbəkələrdə bu həkimin dedikləri müzakirələrə səbəb olub. Həkim bildirib ki, ağıl dişləri daxil olmaqla hər hansı bir dişin çıxarılması sümü deformasiyasına səbəb olur. Bu o deməkdir ki, üzünüzün aşağı hissəsi içəri çəkiləcək və aşağı sallanacaq. Bu tənəffüs darlanmasına, xoruldamaya və yuxu apnesi riskinə səbəb olur. Mütəxəssislərin çoxu bu fikri yalanlasa da, Mike qeyd edib ki, keçmiş əsrin insanlarında 99% hallarda 32 dişin hamısı var idi və çənələr tam ölçüdə böyüyürdü. İndi dünya alimləri bu açıqlamanı dəstəkləyənlərə və əks çıxanlara bölünür. Qeyd edək ki, Mike Mew'nun dediklərini təsdiqləyən mütəxəssislər də kifayət qədərdir. Xatırladaq ki, bu iddiaları səsləndirən alim Mike Mew İngiltərədə alternativ müalicə üsullardan istifadə etdiyi üçün məhkəməyə verilib. Hər bir şəxs CD-yə çıxarkən onun rənginə mütləq fikir verməlidir. Əgər CD-niz sarı rəngdədirsə, hər şey tamamilə normaldır. Bu, günlük maya qəbuluna nasılı olaraq biraz açıq və ya tünd rəngdə ola bilər. Bu sözləri Baku City Hospital nuroloq-androloqu Mir Hikmət Qiyasov sağlam olunaza danışarkən deyib. O bildirib ki, CD-nin rəngi qırmızı olarsa, təcili olaraq uroloqa müraciət etmək lazımdır. Çünki CD-də qan olmuş ola bilər. Bu, əgər az miqdardadırsa, CD-nin rəngi qırmızı olur. Daha ciddi qanlamadırsa bu zaman sidikdə qan laxtaları da müşahidə olunur. Bu da o deməkdir ki, artıq böyrəkdə və ya sidik axarında hansısa problem var. Həkim qeyd edib ki, sidikdə qan müxtəlif səbəblərdən ola bilər. Bura iltihabi xəstəliklər, sidik çıxarıcı yolların travması və digər səbəblər daxildir. Bizi ən çox narahat edən problem isə böyrək və sidik axarının onkoloji problemləridir. Bu zamanda ən çox gördüyümüz problem sidikdə qanın görünməsidir. Erkən diaqnostika həyat qurtarır. Deyə, əgər sizin də CD-nizdə qan varsa, təcili şəkildə həkimə müraciət edin. Həkimlə əlaqə saxlamaq üçün 050-662-6992 mobil nömrəsinə zəng edin. Süni intellekt tənha insanlara yoldaşlıq təklif edə bilər. Robotexnika mütəxəssisinin sözlərinə görə, süni intellekt texnologiyası beynəlxalq tənhalıq epidemiyası fonunda tənha insanlara yoldaşlıq edəcək. Sheffield Universitetinin kognitiv robotexnika professoru Toby Prescott süni intellektin psixologiyası adlı yeni kitabında süni intellektlə insanların münasibətini sosial qarşılıqlı əlaqə formaları ilə dəstəkləyə biləcəyini təsdiq edib. Tənhalığın insan sağlamlığına ciddi şəkildə zərər vurduğunu sübut etdikdən sonra professor Prescott süni intellekt texnologiyasındakı irəliləyişlərin həll yolu təklif edə biləcəyini iddia edib. O deyir ki, insanlar tənhalığa sürüklənə bilər, inamları azaldıqca əlaqələr də kəsilər. Süni intellekt isə insanlara ünsiyyəti təkmilləşdirmək üçün kömək edəcək və onların psixikasını qorumağa dəstək olacaq. Qədərində dondurma yemək kökəlməyə səbəb olmur. Mütəxəssislərin fikrincə arıqlamaq istəyənlər həftədə bir neçə dəfə az miqdarda dondurma yiyə bilər. Əks təqdirdə çəki artımına səbəb olur. Bundan əlavə, dondurma seçərkən diqqətli olmaq lazımdır. İstehsal tarixinə və tərkibinə diqqət etmək sağlamlığınız üçün vacibdir. Osaka Universiteti alfa şua terapiyası ilə o da davamlı prostat xərçəngi üçün dünyada ilk klinik sınaq keçirəcək. Universitetin təyiqat qrupu yeni alfa şua terapevtik agentin astatin istifadəsi nəticəsində uğurlu inkişaf və onun heyvan modellərində effektivliyinin təsdiqlənməsindən sonra o da davamlı prostat xərçəngi xəstələri üçün mütəxəssislərin təşəbbüsü ilə ilk klinik sınaqları başlayacaq. Bu, dünyada insan üzərində ilk klinik sınaq olacaq. Təyiqatın baş mütəxəssisi
mütəxəssisi Tada Şivatabenin sözlərinə görə, astatin bir sürətləndiricidən istifadə etməklə yerli istehsal edilə bilər və istehsal bazası yaratmaqla bir sıra pasiyentin xəstəxanaya yerləşdirmədən müalicə ala biləcəyi, gələcəkdə astatinin bütün dünyada müalicəyə ehtiyacı olan prostat xərçəngi xəstələri üçün Yaponiya mənşəli müalicə vasitəsi kimi istifadə ediləcəyi də gözlənilir. Aparılan araşdırmalar brokolinin xərçəng riskini azalda biləcəyini göstərib. Nutrients jurnalında dərc olunan son araşdırma və meta-analizdə tədqiqatçılar brokoli istehlakının müxtəlif xərçəng növlərinə təsiri ilə bağlı qiymətləndirilib. Nutrients jurnalında dərc olunan son araşdırma və meta-analizdə tədqiqatçılar brokoli istehlakının müxtəlif xərçəng növlərinə təsiri ilə bağlı qiymətləndirib. Onlar 5 onlayn elmi arxivə nəzər salıb və araşdırılan mövzuya aid 23 hal nəzarət, 12 statistik tədqiqatı müəyyən edib. 730 mindən çox insandan ibarət olan tədqiqat göstərir ki, daha az brokoli istehlakı xərçəngin daha çox yayılması ilə əlaqələndirilir. Bu tərəvəzin istehlakı çoxsaylı xərçəng növlərinə qarşı qoruyucu təsirə malikdir. Brokoli tövsiyə olunan gündəlik dozadan artıq istehlak edildikdə belə heç bir yan təsiri olmayan sağlam qida hesab olunur. Brokolinin xərçəngə təsirinin bioloji mexanizmləri təsdiqlənmədən əvvəl əlavə tədqiqatlara ehtiyac olsa da istehlakının bütün faydaları hələ də qalmaqdadır. London Kral Kollecinin alimlərinin Science jurnalında dərc olunan asma dərmanlarının insan orqanizminə zərər verdiyi barədə tədqiqatlar haqqında məlumat vermişdi. Alimlər yeni nəsil asma preparatlarının hazırlanması barədə araşdırmalara başladıqlarını da açıqlamışdı. Mövzu ilə bağlı Britaniyanın Asthma Lung United Kingdom Xeyriyyə Təşkilatının direktoru Samantha Walker danışıb. Onun sözlərinə görə bu kəşf asması olan insanlar üçün təcili ehtiyac duyulan yeni müalicə variantlarını araşdırmaq imkanını açır. Biz bilirik ki, mövcud asma dərmanları çox yaxşı işləmir. Buna görə də asma tutmalarının səbəblərini daha yaxşı həll edən yeni müalicələr tapmaq üçün bu kimi tədqiqatları maliyyələşdirməyə davam etmək vacibdir, deyə Samantha Walker bildirib. Xatırladaq ki, bugün, yəni 30 may Beynəlxalq Asma və Allergiya ilə Mübarizə günüdür. Çinli həkimlər 59 yaşlı kişinin şəkər xəstəliyini kök hüceyrə terapiyasından istifadə edərək sağaltdıqlarını bildirib. Tarixdə ilk dəfə baş verən hadisənin araşdırması Cell Discovery jurnalında dərc olunub. Xəstə 2021-ci ildə kök hüceyrə transplantasiyası əməliyyatı keçirib. O, 2022-ci ildən bəri qan şəkərinin səviyyəsinə nəzarət etmək üçün heç bir dərman qəbul etməyib. Terapiyadan əvvəl kişi 25 ildir 2-ci tip diabetdən əziyyət çəkib və mədaltı vəzində insulin istehsal edən demək olar ki, bütün hüceyrələri itirib. Belə xəstələrin tez-tez bu hormonun inyeksiyasına ehtiyacı olur. Sinir, böyrək və ürək zədələnmə riski artır. Laboratoriyada çalışan alimlər kök hüceyrədən mədaltı vəzi hüceyrələri yaradıb. Bu araşdırmada alimlər mədaltı vəzi hüceyrələrinə çevrilmək üçün kokteyldən istifadə ediblər. Bu hadisədən əvvəl bir nəfər də olsun şəkər xəstəliyindən xilas olmayıb. Dərman qəbul etmədən qan şəkərinin səviyyəsini müvəqqəti olaraq normala yaxınlaşa biləcəyi remissiyası mümkün olduğu göstərilib. Alimlərin təsvir etdiyi hal, həyat tərzini dəyişmədən orqanizmin qan şəkərini tənzimləmək qabiliyyətini bərpa etməyin mümkün olduğunu göstərib. Bunu təsdiqləmək üçün daha çox araşdırma tələb olunacaq. Araşdırma dünyada 9-cu əsas ölüm səbəbi olan diabetdən əziyyət çəkən yarım milyard insan üçün irəliyə doğru böyük bir addım ola bilər. Dünyada hər 5 dəqiqədən bir dağınıq skleroz diaqnozu qoyulur. Bu sözləri Beyin və Neurotexnologiyalar Federal Mərkəzinin nevroloqu Olga Boyko deyib. Dağınıq skleroz gənclərin xəstəliyi və sivilizasiya xəstəliyi kimi adlandırılır. Dünyada buna yoluxanların sayı artır və artmaqda davam edir. Rusiyada 150 mindən çox insan bu xəstəliklə yaşayır. Lakin indi mövcud texnologiyalar bu xəstəliyi vaxtında müəyyən etməyə imkan verir. Bugün həddindən artıq diaqnoz problemi ilə xarakterizə olunur, deyə Olga Boyko bildirib. O, beynəlxalq dağınıq skleroz günü xəstəliyin əlamətlərinin onun qarşısının alınması və diaqnostika üsullarını adlandırıb, Rusiyada xəstələrin dərman təminatı ilə bağlı vəziyyəti qiymətləndirib. Müzik
Dünyada ilk dəfə olaraq onlarla insanda sıçovul hepatiti ilə yoluxma halları müəyyən edilib. İspaniyalı emin adamları dünyada ilk dəfə olaraq yeni və hələ də az öyrənilmiş xəstəlik olan sıçovul hepatiti E virusuna yoluxma ilə bağlı onlarla hal aşkar etdiklərini bəyan ediblər. Hepatit üzrə ixtisaslaşan institut əməkdaşı Rivero Juarez 10 xəstəxanadan 250-dən çox kəskin açıqlanmayan hepatiti olan xəstələrdən nümunələri təhlil edərək 40 hadisə tapdıq, dedi. Elm adamları Roka Hep Virus Ratio adlı infeksiya ilə ilk dəfə 2010-cu ildə qarşılaşıb, lakin uzun müddət onun yalnız sıçovullara təsir etdiyini zənn edilib. 2018-ci ildə insanda sıçovul hepatiti ilə ilk yoluxma halı qeydə alınıb. Süni intellektin ürək çaşmazlığı riskini erkən mərhələdə müəyyən etdiyi sübut edilib. Şotlandiyalı tədqiqatçılar süni intellektin risk altında olanlara necə faydalı ola biləcəyini yoxlamaq qərarına gəlib. Süni intellektdə təkmilləşdirilmiş exokardiografik ürəyin skan edilməsi, ürək çaşmazlığın diaqnostikasında istifadə oluna bilən ürəyin strukturu və funksiyasının daha çox ölçülməsi üçün proqram yaradılıb. Dundee Universitetinin tibb fakültəsinin tədqiqatçıları Şotlandiya Sağlamlıq Araşdırma Reyestrinə və Biobanka məlumatlarını könüllü olaraq təqdim edən 578 pasiyentin göstəricilərini təqdiq edib. Araşdırmanın nəticələrində Professor Chim Lang qeyd edib ki, çox sayda exokardiografik görüntülər ənənəvi analiz ilə aşkar edə bilinməyən struktur və funksional anormallıqları aşkar edib. Bu sınaq halı olsa da, mən çox məmnunam ki, biz süni intellekti biobank resurslarına tətbiq edə bildik. Ümid edirəm ki, bu yeni texnologiya bütün dünyada xəstələrin faydalanmasına kömək edəcək, deyə professor bildirib. Qeyd edək ki, tədqiqat ESC Heart Failure jurnalında dərc olunub. Rusiyada xərçəngin müalicəsi üçün yeni tibbi izotop istehsal olunmağa başlayıb. Onun xüsusiyyətlərindən biri də kiçik şişi aşkar etməyə imkan verən inanılmaz dəqiqliyidir. İstənilən radionuklid ümumi kütlədən ayrıldıqdan sonra monitor vasitəsilə bir pəncərə görünür. Bu zaman mexaniki əlləri ilə kolbalar hərəkətə gətirilir və maddəni tələyə salır. Radionuklidlər və dərmanlar şöbəsinin keyfiyyət xidmətinin rəhbəri Eduard Zatovun sözlərinə görə, hazırda onun əsas istifadəsi prostat xərçənginin müalicəsidir. Və lutetiumda neuroendokrin şişlərin müalicəsi üçün perspektivli bir dərman hesab olunur. Rusiya istehsalı olan bu dərmanı keyfiyyətcə xarici dərmanlardan geri qalmır. Lakin Rosatomun dərmanının qiyməti daha aşağıdır, yəni daha əlçatandır, deyə Rusiya mətbuatı yeni kəşfi ilə öyünür.